Biri olsaydı kedim benim yerime pul gönderirdi. Hey, biri buradadır baba. Hemşe yanımda. Nece hemşe yanımda? Avtobusa da ben de bineceksin ha? Hiç yere gitmeyeyim. Bir banka aç. Bak orada dosta pul gönderme funksiyası var. Gönder getir. Sağ olaya biri. Alo. Ha Fidan. İlkin haradasan? Bayağı yaxşı işitmədim. Mağazadayım, iş görürəm. Qorxma anacan. Nənə o xananı bir də evimizə qoymayacaq. Yaxşı? Ama sen hiç kime deme ya. Bu sir olup aramızda kalsın. Yaxşı mı? Mənim nəvəsiylə nə danışır böyle sakit sakit. Gəlsin babamın qucuna. Hoppa. Necəsən? Yaxşı hanım. Necə olacaq Aynazim? Qorxub da uşaq. Qorxmaz. Mən onunla danışmışam da oğlanlar qorxmaz. Düzdür. Düzdür babam varmış. Qorxub bilmem. Dur, git, git oyna. Git oyna. Ay sağ ol. Dinim Allah uzak öylesin. Ne bir şey olsaydı biz ne yedik? Yadıma düşen de yüreğim ağrır. Ahır vaxtlarda beynimde garibe suallar beni incidir. Nasıl olur? Nicat meselesinden sonra fikirleşirim ki eğer en aziz adamım tehlikeye düşse ben ne inerim? Elinden gelen eliyorsun. Elbette. Ama buna cesaret lazım. Elbette ki cesaret lazımdır. Ama ağılsız cesaret yok. Cesaret ağılından işlenen de işe yarayır. Ağılsız bir adım. Senin sevdiğin insanla beraber özünü de tehlikeye atar. Birden ben o adımı atanda her şey için geç olar. Onda necə? Şəfiqə, ağıl adama sonradan ah çəkmək üçün verilməyib. Ağıl adama verilib ki, əvvəldən hər şey ölçüb biçəsən.
Səni anam qədər çox istəyirəm. Ürəyimdən sənə demək gəldi. Mən də səni qızım kimi çox istəyirəm. Yaxşı Fərəh, sən ged evə. Nənən də atanda nigaran qalacaq. Qaç. Başa düşmədim. Bunun qızı var imiş. Bəs onda niyə mənlə sevgilidir? Harda qaldı ki bu? Ha, Günay. Harda qaldın? Gəlməliydin axı. Solva bax, görəcəksən. Ha, gördüm, gördüm. Yol tapa bilmirdin ki, Bəhram. Nə geç gəldin? Yox. Əsəbisən? Hə, əsəbiyəm. Niyəsini də soruşma. Sən nə yaxşı buralarda? Bu vaxtı gəlmirsənsə, yəqin ki, vacib yerdir. Hə, rəfiqəm burada qalır, yaxın qalır. Yəni, ona görə gəlmişəm mən də. Nə danışsan? Əla! Əla, əla. Çox sağ ol, çox sağ ol. Axır ki, parçalarımız gəldi, çıxdı. Amma belə tez gələcəyini fikirləşmədim, ha? Demişdim də yoldan, demişdim. Hə? Onlar bizim gələcəyimiz deyil ki, gələcəyimiz. Bilirsən, nə qədər pulda olar? Yaxşı ki, mən sənə inanıb bu işə başladım. Hə, mən inanırdım da sənə. Bu ayla arasında bir yerdə nə çox iş görəcəyik. Elə bilirdim, teatrda yoxsan, evə getmirsən. Bəzi işlərim var idi, ona görə yubandım biraz. Mən də məşq edirdim. Vaxtın necə keçdiyini hiss eləməmişəm. Deyirəm, gecdir, bəlkə səni evə ötürüm. Elə həm də uşaqlarda görərəm. Yo, lazım deyil, özüm gedərəm. Uşaqları da sabah səhər görərsən. İndi yəqin yatmış olarlar. Elə fikrim başqa yerdədir. Mənə elə gəldi ki, bayaq teatrda Nailəni gördüm. Bayaq Nailənin işi var teatrda. Yəqin səhv salmışam. Axır vaxtlar Nailədən biraz çox danışılıb. Ona görə gözü görünüb. Teatra qayıtmaz hər halda, yəqin. Əlbəttə qayıtmaz. Yusuf mənim özü buna imkan verməz.
mənim əzizim. Necəsən? Haradaydın? Həm güzəlim, harada olacam? Bugün bu sualı sən mənə neçəncə dəfə deyə verirsən? Cavabını dəyildirmək istəyirəm. Harada olacam, işimin başındayım da bütəkinə. İlkin, danışmalıyıq. Danışırıq da. Təklikdə. İşim haqqında. Fidan, bugün yorğunam. Sabah bütün suallarıma bir cavab verəcəm. Hə, ata. Az qalıb. Yaxın günlərdə mənim kim olduğumu, necə bir iş adamı olduğumu hamı biləcək. Harçalarımızın hamısı gəldi. Lap yaxşı. Xeyirli olsun. Sağ ol, ata. Kızım, ne olur? Akşam tarafı zeng elədim İlkinə ki, haradasan? Dedim, mağazadayım. Mən de ona xəbər eləməmiş getdim. Gördüm, İlkin mağazada yoxdur, mağazada bağlıdır. Bir nəfər özü burada olsa da, fikirləri çox uzaqdadır. Rəşid, nə vaxt gəldin? Sən uzaqda olanda. Kiçik Rəşid. Ofeliya, sənə də sabahın xeyir. Sabahın xeyir. Nailə teatra qaydı. Nə? Deməli, mən axşam Nailəni görmüşdüm elə. Sən axşam onu teatrda görümsən? Hə. Yusif müəllimin asistenti kimi işləyir. Siz mənim bunu necə elə bilər axı? Bilmirəm mən, bilmirəm. Rəşid, Nailə səndən əl çəkməyəcək. Amma mən daha əvvəlki axmaq deyiləm. Mən gərək Yusif müəllimlə danışım. Bu işi isti-isti həll eləməliyəm. Akif Muradxanlının vəsadəti əsasında Azərbaycan Respublikası Ailə Məcəlləsinin 19-cu maddəsinin 19.2 bəndinə əsasən nikahın pozulması məhkəmə qaydasında həyata keçiriləcək. Vəkilləri eşidirik. Möhtərəm hakim, sizə təqdim etdiyimiz sənəddə Akif Muradxanlının öz xoşbəxt ailəsindən heç bir şəkildə boşanmaq istəmədiyi bildirilibdir. Bu yüzdən xahiş edirəm ki, Azərbaycan Respublikasının Ailə Məcəlləsinin 20-ci maddəsinin 20.2 bəndini tətbiq edərək məhkəməni 3 ay sonraya təxirə salaq. Hakim, icazənizlə apanentimin
fikrinə etiraz edirəm. Hesab edirəm ki, bu məhkəmənin yubadılması üçün süni şəkildə törədilən əngəldir. Buna görə də yol verilməzdir. Belə ki, Akif Muradxanlının rəsmi nikahdan kənar münasibətdə olduğu sübutları bizdə vardır. Buna dair foto şəkillər, video görüntülər bizdə mövcuddur və rəsmi nikahdan kənar övladının da olduğunu bilirik. İcazənizlə etiraz etmək istəyirəm. Oradakı sübutların heç biri Akif Muradxanlıya aid deyil. Möhtərəm hakim, icazənizlə Akif Muradxanlının rəsmi nikahdan kənar münasibətdə olduğu Ləman xanımın yazılı izahatı məndə mövcuddur. Onu sizə təqdim etmək istəyirəm. Azərbaycan Respublikasının Ali Məcəlləsinə uyğun olaraq göstərilən sübutlar məhkəmə tərəfindən araşdırılacaq. Cəminə Muradxanlının yahın pozulması iddia ərizəsi bu araşdırmaya daxil olur. Proses sabah saat 15:00-a dək təxirə salınır. Nə tələsirsən? Həyata, işə gedirəm. Oğul, çalış işinlə şəxsi həyatı qarışdırmayasın. Yoxsa altında çox əzilərsən. Nəsə olub, mən nə demək istəyirsən ki? Axır vaxtlar yalan danışmağa başlamışsın. Nə yalanı? Haradan çıxdı bu? Fidana deyirsən ki, mağazaya getmişəm. O da oraya gedib. Evə də çox pis vəziyyətdə qayıdıb. Hə, bildim. Demək, bu barədə mənlə danışmaq istəyir. Hatta səndən işini gizlətməyəcəm. Mən mağazanı satmışam. Nə? Mağazanı satmışam da daha böyük mağazaya köçmüşəm. İlkin dediklərin axırı vaxtlar məni çox narahat edir. Ata, sən niyə narahat olsan ki? Mən özümə iş qururam, iş görmək istəyirəm. Burada nə var ki? Axı, işi tək görmək çox çətindir. Tək niyə olaram? O boyu da mənim ortağım var. Ona çox güvənirsən? Hər halda Elçindən daha çox güvənirəm. Əyvul, ağ gülün kölgəsi belə qaradır. O ətrafındakilər sənə yaşlılıq eləyə bilər, kömək eləyə bilər. Amma onların əsr üzünü onlarla birlikdə işləyəndən sonra görə bilərsən. Mən bağışla. Halo, hə, salam. Bəli, bəli mənə. Təzə parçaları metrəsi 10.000-dən almaq istəyirsiniz. Yaxşı. Gitməliyəm. İlkin. Sağ ol, ata. Xanım, üzr istəyirəm. Günay xanım buralarda yaşayır. Siz kimsiniz? Mən Günay xanımın psixoloquyam. Evin vanı buranı qeyd eləyib.
Seansa gələndə bəzi əşyaları bizdə qalıb, onları gətirmişəm. Hə, əvvəl burada qalırdı, indi qalmır. Qalmır. Bəs əlaqəniz var onunla? Yəni tez-tez görüşürsünüz? Hə. Doğma qız olmasam da doğma qızı kimi istəyir məni. Mən də deyirəm, Günay necə özünə gəldi, yaxşı oldu. Sizin yanınıza gəlməyin çox xeyir olub. Hə, bizə gələndə heç yaxşı deyildi. Əlimizdən gələn elədi ki, düzəlsin. Günayın el olmağında mənim də günahım çoxdur. Elədiklərimə görə çox peşmanım. O bizə ümidlə gəlmişdi. İkinci dəfə evlənib xoşbəxt olmaq istəyirdi. Onun evə qayıtmaq üçün əlimdən gələn hər şey eləyəcəm. Yaxşı, çox sağ olun. Bunu Günah xanıma verərsiniz. Teatr tərəfdə nə işin var? Heç bu tərəfdən keçirdim. Elə bil teatra tərəf gedirsən axı. Siçan kimi gizlənməyə yer axtarırdın, hə? Nə istəyirsiniz axı məndən? Bu suala sən cavab verməlisən, sən bizdən nə istəyirsən? Mənim sizin heç birinizdən bir işim yoxdur. Sən Yusif müəllimə nə demisən ki, səni təzdən qaytarıb teatra? Yəqin yenə yalansı saxtakar sifətin göstərib, Yusif müəllim də inandırıb. Yusif müəllim məni çağırdı ki, mən işləyəm. Çağırdı ki, mən teatra qayıtdım. Anasından mən o insanın sözünü yerə sala bilməzdim. Gözün içində kimi yalan danışsın. Rəşid, mən yalan niyə danışım axı? Yusif müəllim sizdən fərqli olaraq mənə əlini uzatdı. Mənə həyatımı qurmaq üçün ikinci dəfə şans verdi. Sən sənə uzadılan əli ilan kimi sancarsan, indi də Yusif müəllimi tapmısa zəhəri tökməyə. Əgər mənə inanmırsınızsa, hər şeyi Yusif müəllimdən soruşa bilərsiniz. Yusif müəllim bu ifritəyə necə inanır? Eşitməyəni xoş alın, oxuyursan. Kefin köktü. Köktü. Nəyə sevinirsən belə? Haqq ədalətin yerini tapdığına sevinirəm. Bəs süfrə açmışdın, sevirəm deyirdin. Hamısı oynuydu. Oynuydu. Akif, mən işimi ehtiyatlı tuturam da. Birinci məsələyə səni sakitləşdirməklə başladım. Pisdir ki,
Ya, yaxşıdır. Aferin sana. Ərzəni də geri götürməmsən? Götürməmişəm. Yaxşı. Şəkilləri, o mesajları zəminə verməklə nə əldə eləmsən? Bilirsən, onlar nə elədi? Mənim nə qədər təhlükəli olduğumu başa düşməyin üçün. Oh, qorxdum səndən. Heç nə eləyə bilməyəcəksiniz. İşdirsən, mən boşanmayacağım. Var dövləti əlimdən ala bilməyəcəksiniz. Bunu yadınızda saxlayın. Sən çox böyük səhv edirsən, Ləman. Salam, salam. Bu nə çantadır belə? Səncə? İlk müştərini yola saldım. Zarafat edirsən. Belə tez müştəri çıxdı. Hamısı bizimdir. Mən özüm də inana bilmirəm. Demək, prestijli saytlara, jurnallara verdiyimiz reklam özünü göstərdi. Məncə, sizin sayənizdə bizim şirkətin adı dillər əzbər olacaq. Reklam eləmədən biznes qurmaq, qaranlıq otaqda qıza göz vurmaq kimidir. Sən nə elədiyini bilirsən, amma heç kim onu görmür. Bilək. Tələsmə. Çoxalsın, bölərik də. Əslində, həftə sonu yəni, ofisdə saxlamaq da etibarlı deyil. Həftə sonları banylar da bağlı olur. Ən yaxşısı evə aparın. İddia ərizəsi əməlli başdır, məni zibilə saldı. Nəsə eləmək lazım? Mən bu məhkəməni uduzmamalıyam. Zəminənin məni aldatdığını sübut eləyə bilməsək, var dövlət əlimdən çıxacaq. Uduzmayacaq. Uşaqların dəyişdirildiyi xəstəxananın tibb bacısını tapmışam. Məhkəmədə şahid qismində çıxış etməyə hazırdır. Nəcəb bu vaxt evə gəlmir. Mən mağazan satmışam. Bu təzə ofisdə seyf yoxdur deyə pulları qoymaq, ona görə evə gətirmişəm. Laf yaxşı. Nadirin orada seyf olmalıdır, qoyarsın.
Görürüm ki, maşallah işlerini yaxşı edir. Yani zähmet çekmişim, əziyyət çekmişim. Deyir, cəfa çekmesen, səfa görmezsen. Sen de cəfa çektiğin için səfasını görürsen. Çok sağ Nesim, mənim dedi mağazanı satmışsan. Yəqin niyə satdığını da deyib, hə? Bir an sənin mənə sözün varsa, məni görən kimi söz edin. Nə olsun, mən deyirəm yorğuna? Nə bilmi, elə bilim danışmaq istəmirsən. Mağazanı satmağına pis oldu. Sən bilirdin ki, oran mənim üçün nə qədər dəyərlidir. Oranı açmaq üçün çəkdiyin əziyyət hələ də yadımdan çıxartmamışam. Fidan, bu qədər pis olmağa dəyməz. Bizim orayla bağlı nə qədər arzularımız var idi. Yadında da bir dəfə demişdin, onun yanındakı mağazanı da alıb oranı böyütmək istəyirəm. Fidan, indi aldığım mağaza ondan da böyüdü. Həm də sən belə şeylərə öyrəşməlisən, mən tez-tez mağazanı satıb başqa mağaza alacaq. Yəni, indi hər satdığın mağazaya görə bu qədər pis olacaqsan, hə? Əsəbin keçməyib deyəsən. Yox. Asan keçənə də oxşamır. Əgər belədirsə, onda vəziyyət deməli doğrudan ciddidir, ha? Yadında bir-birimizə söz vermişdik. Keç vaxt bir-birimizə yalan danışmayacaq. Yadında. Axırıncı dəfə sən mən soruşuram. Nəsə gizlətmirsən mən mən? Sən nəsə bilirsən? Mən nəsə bilməliyəm. Elə bil ki, məndən mənim xoşbəxtliyimi borc alırsan. Kaş gözlərdən axan yaş olaydın. Kaş getməyəydin birgə yaşlanardın. Son kəs bu döngələr sən səsə. Səndən əsl aktirsa çıxar, ha? Heç sən də məndən geri qalmırsan. Axmaq necə inan, demişlər söhbət. Düzünü desəm, ağlına heyran oldum. Necə ağlına gəldi? İlk partiyanı müştəri adı ilə alıb, onu bu işə şirinlikləndirməyi. Sən sevgilinə ilə yaxşılanmamısan, gözəlim. Onu hələ çox şoka salacaq. Şahidiniz gəlməkdən imtina eləyib. Möhtərəm hakim, Ülkər Əmir Aslan oğlunun çıxışını dinlədiniz. Həmçinin qeyd etmək istəyirəm ki, hal-hazırda məhkəmə prosesində iştirak etməyən Bəhram Cəfərovun da yazılı ifadəsi mövcuddur. O, müvəkkilim Zəminə xanımın dediklərini təsdiqləyir. Həmçinin bildirmək istəyirəm ki, Bəhram Cəfərovun atası Təhməz Cəfərov və anası Günlar Cəfərovanın da yazılı ifadələri mövcuddur və sizə təqdim etdiyim sənədlərdə bunlar yer alır. Həmin ifadələrə görə Akif Muradxanlının uşaqlarını dəyişdirdiyi qeyd olunur. We'll be right back.
Azərbaycan Respublikası adından qətnamə. Azərbaycan Respublikasının Ailə Məcəlləsinin 20-ci maddəsinin 20.1 bəndinə uyğun olaraq, ər-arvadın birgə yaşamasının və ailənin saxlanmasının qeyri-mümkünlüyü məhkəmə tərəfindən müəyyən edilir. Nikah məhkəmə qaydasında pozulur və evlilik müddətində qazanılmış daşınan və daşınmaz əmlakın 2:1 nisbətində bölünməsi qərara alınır. Hə, Aysa, Raşıq, oradan düş aşağı, Xəlifə restoranı. Aha. Oldu. Hamıdan gözləyərdik, amma sizdən heç vaxt gözləməzdik. Mən bilmirdim ki, bu qədər önəmlidir Nailənin olmaq orada sizin üçün. Of elə. Biz sizi özümüzə dost, qardaş hesab edirdik. Mən elə bilirdim, siz yaxşını pisdən ayıra bilirsiniz. Amma çox yanılmışam və buna görə çox pisəm. Yusif müəllim, niyə belə bir şey eləyəsiniz axı? Uşaqlar, siz ikimiz də mənim üçün dəyərlisiniz. Xahiş edirəm, belə danışmayın. Yusif müəllim, seçiminizi eləyin. Ya biz, ya o. Bəhram. İndi yadıva düşdü, hə? Hə? Mən deyəndən sonra başa düşdün ki, mənə nəsə deməlisən, hə, Günay? İndi yadıva düşdü. Əziyyət çəkmə, bilirəm hər şeyi. Mənə nə vaxt deyəcəkdin? Hə, Günay? Nə vaxt deyəcəkdin mən? Üçüncü dəfə mənlə evlənəndə, hə?